Kəlbəcər istiqamətində iki erməni əskəri zərərsizləşdirilib. Bu barədə Ermənistan Müdafiə Nazirliyi məlumat yayıb. Ermənistan-Azərbaycan sərhəddinin şimal istiqamətində atışma nəticəsində Artur Mıxtaryan və kiçik serjant Rudin Qaribyan həlak olub. Daha iki əskər isə yaralanıb deyə məlumatda bildirilir. Ermənistan Müdafiə Nazirliyi saat 20:00-dan etibarən sərhəddə vəziyyətin sabitləşdiyini açıqlayıb. Qeyd edək ki, bugün Kəlbəcər istiqamətində erməni tərəfinin təxribatı nəticəsində müddətdən artıq həqiqi hərbi xidmət, hərbi qulluqçusu əskər Ayaz Azəroğlu Nəzərov şəhid olub. Azərbaycan Müdafiə Nazirliyi axşam saatlarında Ermənistan ordusunun hərbi təxribata əl ataraq yenidən vəziyyəti gərginləşdirdiyi haqda açıqlama yaymışdı.